Helal onlar məni çağladılar, böyütdülər, qorudular. İndikilər bir-birini yeyədir. Adam olun da, bəsdir də, olmaz axı bir-birinin paxıllığını çəkmək. Və indi gedirlər, xaricdə ödül gətirirlər, o birisi bir-birisinə deyir ki, filan kəs belə oldu, filan kəs belə oldu. Bu ödül gətirdi də evinə, özünə. Evinə də, Azərbaycan evidir də, evinə gətirdi. Xatirələrindən və şov-biznes hərc-mərcliyindən danışan sənətkarın ürəyi yaman doludur. Həm onu narahat eləyən mövzularla, həm də yeni-yeni ifalarla, sənətkarla yenidən görüşmək ümidi ilə. My Name is İntiqamın tamaşaçılar tərəfindən maraqla izlənilməsi filmin kollektivini yamanca həvəsləndirib. Onlar My Name is İntiqam 2-nin çəkilişinə hazırlaşırlar. My Name is İntiqam filminin kollektivini iş başında görüntülədik. Onlar bir araya gələrək filmin ikinci hissəsinin çəkilişinə hazırlaşır. Nənəmin çəkdiyi o video yox idi. Onu atdım YouTube-a, YouTube-də tutuzdurdu. Partlatdı YouTube-i. Birisi necədir, bizə intiqam lazımdır. YouTube-da videoları dağıdan intiqam. Əgər mənim dadam icazə versə, mən sizdən Bakıya gedə bilərəm. İcazə verir. Bizim köhnə müsahibələrə baxsaz, orada biz qala gecəsində demişdik, özdə Xəzər TV bizdən müsahibə alanda biz demişdik ki, filmə o qədər inanırıq ki, hətta ikinciyə biz yer də qoymuşuq ki, ikinci ola bilər. Mahinəmiz intiqam 2 olacaq. Bu sualı heç kim verməmişdi, siz verdiniz. Filmi axıra kimi izləsən, görəsən ki, orada ikinciyə keçid necə verib qardaş. Ha? Amma yaşım o yaş deyil, pişik dalıca qaçır. Və bu günləri, şükür olsun Allahımıza, baxın, bu günləri, bax, da qədər şey yazmışıq, belə deyək bunu. My Name is İntiqam 2 senari günləridir və plan da Moldovada çəkməkdir, inşallah. Film çoxsaylı tamaşaçılar tərəfindən izlənilsə də, amma hər kəs tərəfindən bir mənalı qarşılanmadı. Bir çoxları kinodakı bəzi ifadələrə öz iradlarını bildirdi. Filmin ssenaristləri və rejissoru bu barədə də danışdı. Məsələn, film həm yazılış cəhətdən, həm də çəkiliş cəhətdən bir çox filmlərdən seçilməsi üçün biz Türk üslubunda eləməyə qərara gəldik ki, bu üslubdur. Yəni, rejissor da əslində bu üslubda çəkib. Və bizim tamaşaçılar da Türk seriallarına, Türk filmlərinə daha çox baxır. Məsələn, götürəndə özündə Azərbaycanda niyə ki, ən çox kinoteatrda baxılan Türk filmləri olmuşdur. Təbii ki, Mayanəmiz İntiqam onu keçdi. Türk filmlərinə baxsaq, bizdən qat-qat çoxdur. Onlardan ümumiyyətlə açıqdır o sözləri. Biz ona iki mənalı verdik. Belə də yoza bilərsə, belə də yoza bilər. Biz də bu cəhətdən. Səni rayondan Bakıya gətizdirən bax bu kişidir. İndi kişilik vaxtı deyil. Hərə bir cür başını dolanır. Sən gəzəyənsən? Gəzəyənəm də mən. Onda get, nara ilə gəl. Ay, mama. Mənim intiqamım indiyəcən bir naməhrəmə gözünün ucu ilə də baxıyor. Biz özümüz özümüzdə olan şeyləri həmişə tənqid eləməyə çalışırıq. Belə bir xüsusiyyətimiz var. Yəqin ki, buna görə. Misal üçün, başqasında olanda ona normal, yaxşıdır baxırıq, amma özümüzdə olanda biraz pis baxırıq. Bununla bağlıdır. My Name is İntiqam belgələrdə də nümayiş etdirildi. Eşitdiyimizə görə, Lənkəran Dram Teatrında film izləməyə gələn bir neçə tamaşaçı zalı tərk eləyib. Bəs buna səbəb nə olmuşdu? Ona evdən zəng gəlmişdi, ona görə getdi o evə. O evdən çağırmışdılar ki, sən haradasan bu vaxtda, ona görə çıxdı getdi. Kim gedirdisə də zaldan çıxan, əgər o deyirdi, o açıq-saçıqdır zat, bu nədə, açıq-saçıqdır zat. Bu adam ikinci dəfə zəng edir ki, bəs növbəti haçan çıxacaq, ona haçan baxacaq. Son zamanlar ssenaristlər də filmlərdə və seriallarda rol alır. Həmçinin elə bu kinoda da filmin ssenaristlərinə rol verilib. Görəsən, bu ssenaristlərin öz istəyi idi yoxsa? Müəyyən adamlar var idi, onlardan biri də Ənvər idi ki, deyirdilər ki, dünyamalı orada dağıdı bağlı. Misal, yəni bu
Senaris bunu özü üçün nəzərdə tutub əslində yazmayıb. Sadəcə olaraq onu da çox gözəl alınıb. Kinonun ikinci hissəsi Moldovada çəkildiyi üçün kinoda Moldovalı aktyorlar da rol alacaq. Ki Moldovada çəkildiyi üçün Moldovan aktyorlar da olacaq. Aktrisalar da olacaq, onlar da olacaqlar. İndi film çəkilərkən maliyyə problemi yaşanır. Bəs sizdə vəziyyət necədir? Sualımıza filmin baş rol ifaçısı və prodüseri Müşfiq Şahverdiyev göz yaşları ilə cavab verdi. Biz izləyən xalqımız, imkanlı şəxslərimiz, biz film çəkirik. Biz bundan qabaq bir il idi ki, bu əlimizdə bu kağızla gəzirdik ki, sinopsisini. Pul tapa bilmirdik. Amma sağ olsun bizə dəstək olan insanlar bizə dəstək oldular, biri çəkdik. Amma ikini çəkə bilmirik hələ ki. Niyə? Çünki biraz pulun başından çatmır. İmkanı olan şəxslərə özümüzü tuturuq. Bizə kömək edin, biz film çəkəyik. Xalqımızdan deyirəm, aldanmayın. O pulun balta kəsmir. İnşallah inanırıq ki, My Name is İntiqam 2-də tamaşaçılar tərəfindən maraqla qarşılanacaq. Uğurlar sizə. Müğənni Kərim maşallah işə girişib, nə girişib. Yeni mahnılar, duetlər, albom. İndi hamısını özü danışacaq. Müğənni Kərim yeniliklərindən Starlife-a danışdı. Mənim yeni mahnılarım, yeni duetlərim və oxuyacağım gələcəkdə olan super duetlərim hamısı harda olacaq Starlife-da. Valla burada bomba olacaq, baxın. Xısı rəngi əğəniş xanlı xəndür, səbəh səbəh məxısı övmizən nür. Əzə konuş əz hərçü heç nitəsür, hərçü yürəm. Başlayaq Kərimin yeni mahnısından. Üçüklə Dağ Yahudilərinin, Azəri Dağ Yahudilərinin musiqisidir. Körpə balayı həsr olunur, yəni körpə necə yeməyini yemir, dağıdır, tökür, stol qarşısında, yerdə. O nazı ilə oynayır da, balasının nazı ilə oynayır. Üçüklə ayıllə bala laymuni, nadincə ayıllə bala laymuni, şirinə ayıllə bala laymuni, əsəllə ayıllə bala laymuni. Sağ olsun Ayan dostumuz, müğənni Ayan. Sağ olsun məni bax orada bir-bir oxutdurub. Yəni ağzından çıxan bütün sözləri bir-bir oxutdurub ki, tələffüz düz gəlsin. Yəni ki, yəni sözlər ayrı oxumaq. Bir də var düzgün tələffüz eləmək ayrı. Onu sağ olsun Ayan dostumuzu öpürəm. Allah balasını saxlasın. Kərim əməkdar artist Mətanət İskəndərli ilə üzərində çalışdıqları duetdən ağız dolusu danışdı. Çox maraqlı bir duetdi. Kərimlə Mətanət xanımın fəryadı olacaq bu musiqidə. Siz bilmirsiniz, o burada necə oxuyur da musiqini. Partlatmış deyə burada musiqini. Mən orada studiyadayım, Mətanət xanım burada oturur. O insan tam başqa cür oxumuş deyə bu mahnını. Artıq mahnının içində idi. Artıq o hisslər, o emosiyaları Mətanət xan burada yaşayıb oxur. Dirirdim, istəyirdim deyim, Mətanət xan, mükür nuru oxuyun, bu manı qalsın burada yaddaşda. İnanıram ki, əla olacaq uşaqlar. Musiqisi mənə məxsusdur. Sözləri də inşallah mənə məxsus olacaq. Hələ işləyirəm, görüm alınsa, sözlər də mənə məxsus olacaq. Nəqarətdə 2-3 sözlər mənə məxsusdur. Amma istəyirəm ona şair əl gəzdirsin. Əgər şair əz gəzdirə bilsə, onun adını verəcəm. Əgər yox, gəzdirə bilməsə mən istədiyim kimi, onda özüm düzəldəcəm və sözləri də mənə məxsus olacaq. Kərimin planları bununla bitmir. Bilirsiniz, bu il mən ancaq özümə konkret bir məqsəd qoymuşam ki, işləmək, yalnız işləmək. Ola bilərdi ki, məsələn üçün, əvvəl 2 ayda bir dəfə mahnı çıxardım, 3 ayda bir dəfə mahnı çıxardım, indi yox. İndi konkret hər ay bir mahnı çıxardacaq. İstəyirəm, bir albom çıxardım təzəlikcə. Yalnız təzə mahnılarım olsun və duetlər çox olacaq. Mətanət xanım var, Flora xanım var repertuarda. Ondan sonra başqa bir duetlər də gələcək. Bir gözəl də duet olacaq. Yəni, belə. Hələ işlər var, qabağda. Hə, işlər. Yox, işlər var qabağda. Mən çox, siz mən mahnını bəstələyəndə, mən yəndirəm, bəstəkar deyirəm. Mahnı bəstələyəndə gözümün qabağına artıq onu kim oxuya biləcəksə o insan gəlir.
ki, bax bu insan bunu oxuya bilər. Bundan başqa məsələn bunu oxuyan ola bilməz. Əllərin əlimə dəymir nə vaxtdır. Sözləri keçən Kərim və Mətanət duetini yazarkən Kərim görəsən Baloğlan Əşrəfovun eyni adlı mahnısından ilhamlanmayıb. Əllərim əlimə dəymir nə vaxtdır. Sanki dünyam mənə inan dar gəlir. Ola bilər, yəni ki, bugünkü gündə əgər 1 milyon dənə musiqi varsa, məsələn üçün, 1 milyon dənə bəstə varsa, onun 999.900-ü hamısı sevgi üstündə qurulub. Hamısında sevirəm sözü var. Hamısında sevirəm sözü var. Gəl, reallıqla danışaq. Onu belə çıxır ki, heç kəs onu mahnı bəst eləməz, heç kəs ona sevirəm sözü yazmasın. Siz bu doğru bir fikir deyil. Ola bilər, mən demirəm ki, Baloğlan müəllimin Ələ bir mahnısı yoxdur, yalan deyəlim. Amma mənim mahnım tam başqa cürdür. Əllərim əlimə dəymir, nə vaxtır gözlərim gözümə dəymir, nə vaxtır dalını oxumuram sizin üçün, qoy qalsın bu sual. Kərimin ürəyində bir duet arzusu da var. Bir dənə ürəyimdə arzum var. İnanıram ki, o həyata keçəcək. İnanıram mən buna. Ölməyim o günü görüm. Və çox insanlara mən çox şey başa salmaq istəyirəm bu duetimlə. Arzumdur ya o mənim. SSR-nin xalq artistinin Zeynəb Xanlarova ilə. Mən duet oxumaq istəyirəm. Zeynəb xanım sizinlə mən böyük bir həvəslə duet oxumaq istəyirəm. İnanıram ki, mənim bu arzumu yerdə qoymarsınız. Sizin özünüzün bəstəsi olan bir gözəl mahnısını Zeynəb xanım mənə göstərdi biz görüşəndə. Onu mənə hədiyə etdi. Dedi ki, istəyirəm bu mahnını sən oxuyasan. O mahnını elə istəyərdim Zeynəb xanımla duet oxuyum. Nə olardım, ölməyərdim, bu günü görərdim Zeynəb xanım. Nə olardım, mən istəyərdim bu mahnını oxuyum. Onda camaz, mən ölüm yoxdur, gev elə. Onda mən çox insanlara başa salacaqdım ki, camaz, sənət başqa bir şeydir, səs başqa şeydir, ürək başqa şeydir. Və vaxt gələcək. Star Life, mən sizə deyəcəm. Artıq duet hazırdır. SSR-nin xalq artisti Zeynəb Xanlarova ilə. Vaxt gələcək. And olsun bugünün sahibinə. İnşallah o da gələcək. Zeynəb xanımla oxumaq istəyi olan Kərim bir kişi müğənni ilə də duet yazdırmaq arzusundadır. Mənim ürəyimdə böyük arzumdur ki, İlqar Muradovla duet oxuyum. Çox böyük arzumdur. Bilmirəm, o insanı mən bir... Necə böyüyüm kimi, bir axsaqqalım kimi, bir dayım kimi, əmim kimi, mən ölürəm də o insan üçün. Allah haqqı ölürəm o insan üçün. O insan bəlkə də mənə zəng eləsə ki, Kərim öl bu dəqiqə oturduğun yerdə, bəlkə mən ölərəm. Mən o insandan neysə uğramaq istəmişəm hər zaman, amma bacarmamışam. Ona görə ki, başqa bir dünyadır. Valla, istəmişəm o ilə də deyə toxuyum. Ürəklərdə arzular çoxdur. Bilməm, Allah təala o ömrü mənə verəcəkmi, onu mən keçirdim arzularım həyatı. İnşallah, amin deyək ki, həyata tez keçsin. Biz də canla, başla işıqlandıraq. Çox sağ ol, vallahi. Allah sizdən razı olsun. Heç mən belə ürəyimi açıb tökməmişdim Allah. Quran haqqı mən belə ürəyimi açıb tökməmişdim. Neysə, xətəkarlar. Stop. Stop. Bitti. Yox, yox. Növbəti sujet. Hə, stopu əlinə silah alıb ova çıxan Ceyhun Zeynalov deyəcək. Kimə? Nəyə? Niyə? Bu Ceyhun da oturub-oturub hərdən elə fikrə düşür ki, Allah qorusun. Ceyhun Zeynalov stop deyir. Sizə stop deyirəm. Kimlərə? Ekskluziv olaraq Star Life-da. Buludları ilə şou aləmində öz damğasını vuran Ceyhun Zeynalov yeni layihəsini təqdim elədi. Bu nə mahnıdır, nə də ki klip. Bunu ovda fikirləşmişəm, özüm şəxsən. Yəni ki, 200-ə yaxın güllələr almışdım, bilmirdim hara atım. Neyniyək bunu, neyniyək, neyniyək, birdən-birə belə bir ideya gəldi ki, gəlin belə bir şey çəkin.
sanıyor harita.